Əsgərlər, saat 6 tamamda, demək 130-cu hərbi hissə tərəfindən 130-cu hərbi hissədən 709-cu hərbi hissəyə əlində rekazlar göndərmişlər, demək 709-cu hərbi hissəyə və həmən müddətdə bizi, mən bir valizə geri gəldim, saat 10-a yarısı idi. Mən gəldim, mən bir təri oradan çıxıb gəldim hərbi hissəyə. Çünki belədir ki, mənim əsgərlərim haradadır, mən də orada olmalıyam. Rikaz əlində gəlir və deyir ki, siz tərksilah olunmalısınız. Düzün, bu atəş atmandan sonra? Bəli, bəli. Səhər gecdəndən bunlar demək ki, bir tank, bir BMP. Komandir korpusu da. Və sonra deyirlər, o qaçıbdır, gedib. Sonra qaçmalı belədir ki, artilleriya düz elə bir baş qarışıq var idi ki, orada hər tərəfdən demək. Biz ateşə məruz qalmışlar. 3 saat 1-ə kimi bizim hərbi hissəni, daha mən sənətər deyim, elə heç ermənilərə 500 nəfəri təksilal edilir, həbs edilir. Və sonunda bu tərəf olanlar harada tərəf oldular? Tərəf olanlar demək biz tərəfdən... Sizdən 60 nəfər? Bəli, 60 nəfər. Sizdə bu 60 nəfərin siyasi var mı? İstintaqın qanunu belədir ki, bir ekzimukasiya eləyəcəklər, onu çıxardacaqlar bir də. Baxacaqlar, buna şübhə yox. O da bir əlavə yaradı ki, o qardaş qırğınında şəhid olanı müsəlmana bir də bir dərd olsun. Əlavə bir dəfə də çıxardılar qəbirdən. İndi nə etmək lazımdır? Bir halda əgər doğrudan da o versiyanı bunlar irəli atsalar və atıblar, onda əlbəttə ki, gərək sindak bunu eləsin. Mənim Ayanist Telekampaniyasının xəbərçi proqramı, mənim bir sualım var. Necə bilirsiniz, sizin danışıqlara cavab olunmağınız, Azərbaycanda nəhayət mülki sülhün bərqərar olunmasına, vətəndaş əmrəliyinin başlanmasına təminat verəcək ya yox? Bilsən, verəcək ya yox bana deyə bilmənəm. Ancaq mən bu istiqamətdə çalışırdım. Ancaq vəziyyət burada çox mürəkkəbdir. Çox mürəkkəbdir. Mürəkkəbdir o mənada ki, burada deyilən faktlar ki, göstərilir indi sabahlarda, mən onunla da tanış olacaq. Onlar olan yerdə burada bir sülhə gəlmək çox çətindir. Ancaq nə tər gəlməliyik? Məsələ, bayaqları mən orada soruşuram, həmən o mehman haqqında. Bakıda bəzi adamlar mənə deyirlər ki, onu özləri provokasiya eləmək üçün, bu hadisəni yaratmaq üçün özləri ağ bayrağına göndəriblər, arxadan vurublar. Bunu eşitdiniz ama buradan, məsələn, mən bunu təsadüfi sualı vermədim bunu. Amma eşitdiniz ki, bunlar deyirlər ki, 18 dənə güllə yarası var üstündə, qardaşları da, filanları da, şahidları da. Bu məsələləri indi araşdırmaq mən fikrində deyiləm, çünki burada deputat istintaq komissiyası var. Sadəcə olaraq mən istəyirəm o yolları tapım ki, nə təhər indi burada sülh yaratmaq olar.